Salam, hər vaxtınız xeyir. Yeni TV-nin efirində xoş gördük hər birinizi. Təmas xətti boyunca gərgin döyüşlər davam edir. Cəbhədə Azərbaycan ordusunun əks hücum əməliyyatı barədə danışacağıq. Qonaqlarımız politoloq Əli Hacızadə və hərbi ekspert Ramil Məmmədlidir. Hər ikinizi studiyamızda xoş gördük, xoş gəlmisiniz. Xoş gördük. Və sualım hər ikinizdə əvvəlcə. Azərbaycan hər gün addım-addım qələbəyə yaxınlaşır. Rəşadətli ordumuz düşməni darmadağın eləyir, məhv eləyir və bunun nəticəsində Ermənistanda bir təşviş var, həyəcan var, qorxu var. Və sizcə Ermənistan bu vəziyyət, amma bir tərəfdən də Ermənistan geri çəkilmək haqqında düşünmür, danışıqlar masasına gəlmək istəmir, sülh istəmir. Sizcə Ermənistan nə vaxta qədər Azərbaycan ordusunda ordusuna qarşı mübarizə aparacaq və bu ordunun qarşısında dayanmağı tab gətirəcək? Əli məmin, siz siyasi cəhətdən, Ramin məmin, siz isə hərbi cəhətdə məsələyə nəzər yetirdiniz. Məmnuniyyətlə, məmnuniyyətlə. Məsələnin siyasi tərəfi. Hərbiçilər başlasın, sonra biz. Buyurun, məncə siyasətçilər qərar verir, bilinciz, hərbiçilər də işi görür. Amma problem deyil, mən bəzi məqamları deyim. Əlbəttə ki, bütün istiqamətlərdə olduğu kimi, hətta futbolda belə, mən futbolla bağlı çox misallar çəkməyi sevirəm, futbolda belə qarşı rəqibi qiymətləndirməyəndə axırda ən güclü komanda belə məğlub duruma düşə bilər. Ermənistan Azərbaycan torpaqlarını işğal etdiyi illərdə, 90-cı illərin əvvəllərində Azərbaycanda siyasi problemlər, hərbi siyasi narahatçılıq və hərbi, yəni ordunun maddi texniki bazası, silah texnika parkı çox həddindən artıq çox çətin bir vəziyyətdə idi. İstiqamətlər üzrə zabit heyətinin, ixtisaslaşmış zabit heyətini təyin etmək olmurdu, tapmaq olmurdu və digər ciddi problemlər vardı. Bunun haqqında çox danışmaq istəmirəm. Lakin son illərdə, xüsusən əlbəttə ki, 1994-cü ildən ilk islahatlar başladı Azərbaycan ordusunda. Son 15 ildə isə köklü islahatlar, Azərbaycan Silahlı Qüvvələri ixtisaslaşma dövrünü keçdi, peşəkarlaşdı və ən müasir silah texnika parkı ilə öz silah texnika arsenalını gücləndirdi. Və bu müddət ərzində Azərbaycan ordusu hər gün müharibəyə hazırlaşdı, hər gün əks hücuma hazırlaşdı və keçirdiyi bütün hərbi təlimlərdə məhz bu istiqamətdə yönəlmişdi. Lakin Ermənistan ordusu özünü qalib tərəf hesab edərək Azərbaycan ordusuna qarşı dırnaq arası yanaşırdı və xüsusən də öz xaricdəki havadarlarına etibar edərək, inanaraq belə düşünürdü ki, Azərbaycan ordusu hətta hücum etsə belə məğlub olacaq. Çünki biz bu fikirləri həm onların ölkələrinin rəhbərlərindən zaman-zaman eşitmişdik, həmçinin hərbi rəhbərliyindən müxtəlif vaxtlarda bu bəyanatları eşitmişdik. Məsələn, Nikol Paşinyanın da belə bir fikri var idi bu yaxınlarda. Cənab Prezident də bu məsələ ilə bağlı fikrini bildirmişdi. Bu ərəfədə, bu apavada, əlbəttə ki, Ermənistan ordusu öz müdafiə xəttini təbii ki, möhkəmləndirirdi. Amma bir məsələ var, çox vacib məqamlardan biridir. Həm Azərbaycan ordusu, həm Ermənistan ordusu eyni dövrdə savaşın içindən yaranmasına baxmayaraq, Ermənistan ordusu keçmiş köhnə standartlar istiqamətində silah texnika parkını formalaşdırırdı, zabit heyətini ixtisaslaşdırırdı. Azərbaycan isə müasir orduları olan, peşəkar orduları olan ölkələrlə təcrübə mübadiləsi apararaq həm silah texnika parkını inkişaf etdirirdi, həmçinin də zabit heyətinin ixtisaslarının artırılması kurslarını keçirdi. Axı Ermənistanın da iqtisadi gücü yox idi bunu həyata keçirməyə? Bu məsələnin bir tərəfidir, digər tərəfidir. Və bütün bu, hazır ki, bu vəziyyətdə Ermənistan tərəfi gözləmirdi ki, Azərbaycanın əks hücumu ənənəvi urra taktikası ilə deyil, müasir texnologiyalara dayanan, müasir texnikaya dayanan yeni standartlar, hərbi standartlarla həyata keçiriləcək.
Və məhz bu günləri Ermənistan ordusunun məğlubiyyətinin əsasında bu özündən razılıq, təkəbbür, ordunun inkişafı ilə bağlı hər hansı bir işlərin görülməməsi, orduda ciddi rüşvət və korrupsiya hallarının formalaşması, həmçinin silahlı qüvvələrin əsas şəxsi heyətinin regionçuluq prinsipi ilə formalaşmasıydı. Məsələn, Qarabağ bölgəsində, Qarabağ istiqamətində mövcud olan, dislokasiya olunan Ermənistan ordusunun hərbi hissələrinin rəhbər şəxsləri mütləq Qarabağ bölgəsindən olmalıdır. Ermənistandan xidmətə gələnlər isə orada ikinci sort insanlar olaraq qəbul olunurdu. Məhz bu günləri Ermənistan ordusunun bir-birinin ardınca məğlub olması və geri çəkilməsinin səbəblərindən biri də Ermənistandan olan hərbi qulluqçuların bu ərazi mənim nəyimə lazımdır prinsipi ilə silahı atıb geri qaçmasıdır. Məsələn, bu günlərdə mən Leynakandan olan Artur adında bir şəxsin müsahibəsini oxudum. Onlar ilk günlər, ayın 27-si, 28-i Ermənistanda bir vətənpərvərlik apavasında Qarabağa döyüşməyə gəlmişlər. Cəbrayıl istiqamətinə yeri gəlmişlər, öz müsahibəsində bildirir. Və o orada qeyd edir ki, biz gəldik, gördük ki, silah yox, texnika yox, ciddi problemlər var, münasibətlər bərbat vəziyyətdədir və belə olan halda geri qayıtmağı, yəni Gümrü şəhərindəndir, geri qayıtmağı və o ərazilərə ümumiyyətlə bir də getməmək ilə bağlı qərar qəbul edədi. Yəni, demək istəyirəm ki, Ermənistan ordusunun uduzmasında həm deməli, hərbi texniki məsələlər var, silah texnika parkı ilə problemlər var, döyüş hazırlığı ilə bağlı problemlər var, döyüş standartları ilə, taktikası ilə bağlı problemlər var, həmçində mənəvi məsələlər var, mənəvi və psixoloji məsələlər var. Mən hesab edirəm ki, elə ən vacib məqamlardan biri də psixoloji durumdur və bu psixoloji durumda onların davamlı olaraq uduzmasına və geri çəkilməsinə səbəb olur. Mən bu məsələ toxunanda biraz Ermənistanın yeni tarixinə qısa bir ekskurs eləmək istəyirəm. Yadımıza salaq Ermənistanın birinci prezidenti Levon Terpetrasyanı. Levon Terpetrasyan Qarabağ Komitəsinin bu 80-ci illərin sonunda yaranmış Qarabağ Komitəsinin öndə gedən üzvlərindən biri idi və Qarabağ kartı üzərində hakimiyyətə gəldi. O hakimiyyətə gəldikdən sonra hərbi cinayətkar Robert Koçaryan, Qarabağ klanının belə deyək, o zaman üçün rəhbəri yenə də Qarabağ kartından istifadə edərək onu devirdi, onun yerinə gəldi. Sonra hakimiyyəti devretmək zamanı gələndə digər hərbi cinayətkar Serj Sarkisyana hakimiyyəti devretdi, getdi. Paşinyan isə necə oldu? Paşinyan bunların inqilab adlandırdığı bir hərəkət nəticəsində hakimiyyətə gəlib və ilk baxışdan bu Qarabağ kartı üzərindən hakimiyyətə gəlməyən ilk belə deyə, Ermənistan rəhbəridir. Düz prezident deyil, amma faktiki prezident səlahiyyətlərini icra edən şəxsdir. Amma Paşinyan bundan əvvəlki sərəflərinin taleyini, xüsusən Levon Terpetrasyanın taleyini çox yaxşı başa düşür. O indi başa düşür ki, o indi əgər savaşı Azərbaycana udussa və bunu etiraf etsə, bunun aqibəti çox, yəni, acınacaqlı olacaq. Bunun aqibəti Levon Terpetrasyan kimi də olmayacaq. Bunun həyatına fiziki bir təhlükə olacaq, əgər vaxtında aradan çıxa bilməsə. Ona görə o birinci növbədə nə edir? Birinci növbədə o günahkarlar axtarır. Siz fikir verin son bir həftə Ermənistanda baş verənlərə. Deməli, Milli Təhlükəsizlik Xidmətinin onların DTX-sıdır. Bəli, rəisi işdən qovuldu. Onun rəisi 4 aydır ki, o vəzifədə idi. Adamın 29 yaşı var, polis kapitanı ya mayoru olub. Dövlət Təhlükəsizlik Xidmətinin onların rəhbəri təyin eləmişdi Paşinyan onu. Sonra nə oldu? Fərariliyi edənlərin həbs olunacağına bağlı xəbər çıxdı. Fərariliyi edənlər, o normaldır, o bütün ölkələrə aiddir. Bir generalı həbs ediblər bu günləri Qarabağa gedərkən və başqa həbslər və işdən çıxarılmalar var və artıq özləri deyirlər ki, xəyanət var, filan var, ola bilər xəyanət var, ola bilər xəyanət yoxdur. Amma mənim fikrimcə bunlar bəri başdan bir Türkiyə kartını qabardaraq ki, əslində göyə biz Türkiyə ilə savaşırıq. Mən neçə gündür bu xarici ekiblərə müsahibə verir və hamı bunu soruşur ki, Türkiyə savaşırmı? Mən də hamına deyirəm ki, əgər Türkiyə ordusu savaşmış olsaydı, bugün döyüşlər Füzuli ətrafında yox, Yerevan ətrafında gedəcəkdi. Yəni, bu gülməli bir şeydir. Amma bunlar bu kartı qabardılar ki, göyə Azərbaycanda Suriyada muzlular var, göyə Türkiyə döyüşür, o biri tərəfdən bizdə deməli, xəyanət var orada Ermənistanda. Paşinyan və onun komandası bu yolla gələcək məğlubiyyətdən özünü sığortalamaq istəyir.
Çünki onlar bilirlər ki, birincisi bunlar hakimiyyətə küçədən gəlmiş insanlardır. Bunlar artıq hakimiyyətin dadına baxıblar, artıq bəlli bir iqtisadi rıçaqları keçirdiblər əllərinə, oradan yaxşı bir maliyyə əldə ediblər. İstədikləri hər şey olub, indi bunlar bunu itirmək istəmirlər. Bəs həm də məqsəd bu münaqişəni regional münaqişəyə çevirmək istəyir. Regional münaqişəyə çevirmək yolu ilə onlar özlərini sığortalamaq istəyir ki, Rusiya gəlsin, bizi dəstəkləsin, Rusiya gəlsin, bizi ilə döyüşsün bizim yerimizə. Biz nə gördük? Rusiya prezidenti dedi ki, hərbi əməliyyatlar başqa ölkənin ərazisində gedir. Amma silah verirlər onlara. Silah verirlər və bəlli bir bağlı qapılar arxasında diplomatik dəstək göstərirlər onlara. Çünki bizim nazirin ora yollanması, xarici işlər nazirinin yollanması məhz Rusiyanın təşəbbüsü əsasında həyata keçmiş bir şeydir. Çünki bizə bu dəqiqə onlarla prezident dəfələrlə deyib nəyin danışığını aparacağıq. Biz qrafik gözləyirik. Qrafik versinlər ki, biz bu qrafikdən çıxırıq. Paşinyan sadəcə olaraq başa düşüb ki, indi artıq Qarabağ əldən gedir və bir həftə, iki həftə, bir ay, iki ay bu artıq əldən gedəcək. Bu, indi özünün, ailəsinin ətrafındakı adamları xilas etmək istəyir. Bəs sizcə nəyə görə Paşinyan Cenevrəyə yox, ATƏT Minsk qrupunun həmsədirləri ilə olan görüşə deyil, məhz Moskvaya getdi? Ermənistan ODKB-nin üzvüdür. Yəni, kollektiv təhlükəsizlik təşkilatının üzvüdür. Bu, Avrasiya İttifaqı var, onun üzvüdür. Ermənistanda Donald Trump da oranın prezidenti olsa, Ermənistan yenə də Rusiyanın bir vilayəti kimi bir şey olacaq. Məsələn, indi deyirlər ki, Paşinyan qərb yönümlüdür. Onun qərb yönümlü olmasının Ermənistanın xəttinə bir o qədər təsir yoxdur. Çünki Rusiyanın bazası orada, insanları orada, hər nə qədər də Paşinyan təmizləsə də bu aparatı, yenə də Rusiyanın adamları var. İndi bu SNB-nin rəhbərini bu uzaqlaşdırıb, çox güman ki, o təmizlədiyi kadrlar, Rusiya meyilli kadrları indi bunlar qaytaracaqlar. Geri. Bəs sizcə Putinin son açıqlaması Paşinyanın yalvarmaq təbii doğrultmayıb. Çünki Moskvada da gözəl başa düşürlər ki, bilirsiniz, Rusiya hər nə qədər də problemi olsa filan olsa, bu böyük dövlətdir. Rusiya dünyanın müxtəlif yerlərində eyni anda 10-15 oyunu apara bilən dövlətdir. Amerikada bir oyunu aparır, Avropada bir, Ermənistanda bir. Və Ermənistan bütün Rusiya siyasətinin içərisində bir fragmentdir sadəcə. Və Moskvada Paşinyanı rusofob kimi qəbul edirlər. Bunun başqa variantı yoxdur. Putin Saakashvili ilə nə etdisə, indi onun daha pis variantını Paşinyanla etmək istəyir və o biri öz satelitlərinə göstərmək istəyir ki, mən belə şeyləri bağışlamıram. Çünki doğrudan da açıq rusofob olan insanları Paşinyan vəzifəyə qoymuşdu. Bir var sən Rusiyaya qarşısan və yaxud Kremlə qarşısan, bir də var sən konkret Rus xalqına qarşısan və Paşinyan o insanları hakimiyyətə qoyub, yəni vəzifələr verib. Bu qərbin bir çox bu qəhətləri hansısa ki Rusiyadan qovulub. Siz bilirsiniz, onlar gəliblər Ermənistandadırlar. Bütün Rusiyadan qovulmuş qəhətlər gəliblər Ermənistana. Bu Rusiyadakı bu belə deyək öz adamlarını çağırırlar Yerevana treninglərə. Əslində Ermənistan iqtisadı böyük pullar da qazanırdı bunun hesabına. Çünki bu insanlar daimi gedirlər, gəlirlər, bunun otel xərci var, başqa xərci. Turizm məsələlərindən qazanır. Turizm kimi hesab eləyin. İldə bunlar 10.000, 15.000 Rusiyadan adam götürüb gəlirlər, orada treninglərə falan da. Təbii Kremldə bunun hamısını bilirlər. Təbii orada İrəvanda ilə onların öz adamları oturub bunu hamısı bilir. Və mənim fikrimcə, mənim qənaətim belədir ki, Putin Paşinyanı dəyişmək istəyir. Sadəcə onu elə ermənilərin öz əlinə və bizim də bir növ, belə deyək, qatqımızla bunu eləmək istəyir. Bu münaqişə fürsət kimi düşür, onda belə çıxır. Təbii fürsətdir. Təbii fürsətdir. Bizim isə burada işimiz odur ki, biz ərazi bütövlüyümüzü bərpa edək. Çünki, bilirsiniz, Paşinyan böyük bir oyunda bir piyadadır, peşqadır. Bizim prezident oyunçudur. O öz oyununu oynayır. Bu adam isə başqa oyunların içərisində olan bir fragmentdir. Qərb, Rusiya, onun fərqi yoxdur. Sən onun yaxud bunun yanında bir peşqasın və bu peşqadan o tərəfə keçməyəcək. Və Ermənistanın, bizim bəxtimiz götürüb ki, Ermənistanın xoşbəxtliyindən bu günləri Paşinyanı İlham Əliyev səviyyəsində bir adamla əvəz edəcək bir adamı yoxdur. Bu bizim üçün çox böyük tarixi uğurdur. Kolleqamız çox gözəl dedi ki, o 91, 92, 93-də bizdə nə baş verirdi. Figurumuz yox idi. Heydər Əliyev gəldi, amma gələndə vəziyyət artıq o qədər körlanmışdı ki, vəziyyəti artıq indiki kimi dəyişmək olmadı, düzdür. Amma onlarda Terpetrasyan müəyyən bir şey toplaya bilmişdi özünə, müəyyən bir dəstək, beynəlxalq dəstək toplaya bilmişdi özünə. İndi bu dəqiqə Paşinyan getsin, kim gəlsin yerinə, düzdür, Rusiyanın adamı gələ bilər. Amma o figur deyil, o yenə də oyunun içərisində bir oyunçu olacaq. Ona görə biz gərək mümkün olduğu qədər bu vəziyyətdən istifadə edək.
sərhədlərimizi bərpa edək, suverenliyimizi bərpa edək, insanlarımızı ora qaytaraq və 30 il ərzində bizim millətdə bir məğlub kompleksi formalaşmışdır. Bu kompleksi bir dəfəli dağıdaq və mən sizi inandırım ki, tam səmimi bu müharibə bitəndən sonra tamam yeni bir Azərbaycan doğacaq. Və tamam yeni bir İlham Əliyev doğacaq. Çünki İlham Əliyev artıq Qarabağ məsələsi bağlamayacaq. Və o öz geopolitik dühasını daha yaxşı tətbiq edə bilir. Çünki bundan əvvəl Qarabağ məsələsi ətrafında biz fırlanırdı bizim siyasətimiz. Ramin Məm, Müdafiə Nazirliyi hər gün Azərbaycan ordusunun düşməndən ələ keçirdiyi qənimətlərin belə deyə, bir növ hesabatını verir. Müxtəlif tank növləri və digər hərbi texnika növlərinə Azərbaycan ordusu qənimət kimi ələ keçir və Ermənistan artıq çarəsiz vəziyyətdədir qeyd olunduğu kimi. Sizcə artıq döyüşməyə belə gücü olmayan, həm mənəvi, həm texniki, hərbi texniki cəhətdən gücü olmayan bir dövlət, yəni bundan sonra onun aqibəti necədir, necə görürsünüz? Mən əvvəlcə onu deyim ki, Ermənistan silahlı qüvvələri bu davamlı məğlub durumunda olmasına baxmayaraq geri çəkilməməsinin səbəbləri hal-hazırda, daha doğrusu son belə deyək, barıtlarını istifadə etmək və hələ də duruş gətirərək beynəlxalq dəstək qazana biləcəklərinin səbəbindəndir. Düşünürlər ki, Rusiya və digər Avropa ölkələri, qərb ölkələri Ermənistana dəstək göstərəcək, xüsusən hərbi və hərbi siyasi dəstək göstərəcəklər və bununla da Ermənistan hazır ki, məğlub durumundan çıxa biləcək. Lakin əlbəttə ki, vəziyyət o qədər də yəni Ermənistanın xeyrinə deyil. Çünki qeyd elədiyiniz kimi, Ermənistan silahlı qüvvələri bir-birinin ardınca hər gün bir ona yaxın bu və ya digər təyinatlı hərbi maşınlar itirir. Bundan başqa qənimət kimi Azərbaycan silahlı qüvvələri onları əldə edirlər. Bu onların iqtisadiyyatına nə qədər ziyan vurur? Mən oraya gətirirəm. Mən ümumiyyətlə bu məsələ ilə bağlı bir araşdırma aparıram. Araşdırma hələ tam yekunlaşmayıb, çünki hərbi əməliyyatlar tam yekunlaşmayıb. Amma ilkin olaraq deyə bilərəm ki, Ermənistan silahlı qüvvələrinin itirdiyi silah texnika, silah sursat anbarları, həmçinin qərargah məntəqələri, yəni dayaq məntəqələri ümumilikdə 5 milyard dollar civarında təxminən bunlar itkiyə məruz qalıblar. Çünki silah və texnikanın ümum məbləği, yəni deyək ki, bir T-72 tankının qiyməti 1,5 milyon dollardır. Hətta bu müəyyən modernləşmə işləri aparılarsa daha baha başa gələ bilər. Və yaxud da bir KAMAZ-ın hərbi təyinatlı, yəni o müəyyən texniki göstəricilər var. Onun qiyməti 80 min dollardan aşağı deyil. Biz isə döyüş meydanında onlarla KAMAZ və o tipli, o təyinatlı maşınların qaldığını görürük, məhv edildiyini görürük, qənimət kimin götürüldüyünü görürük və digər texnikalarda həmçin. Məsələn, artıq 1 milyard dollara yaxın qiyməti olan S-300 Zenit raket kompleksi. Yəni, əlbəttə sual yarana bilər. Mən bunu bir dəfə də məsələ ilə bağlı danışmışdım ki, necə ola bilər bunun qiyməti 1 milyard olsun. Məsələn, bir kompleks iki maşından ibarətdir. Biri radiolokasiya, REPS radioelektron mübarizə sistemini icra edir, həyata keçirir, pelengasiya işlərini həyata keçirir. Digəri isə raket kompleksidir, yalnız raket kompleksidir. Həmin kompleksin özündə isə 20-yə yaxın raket var. O raketlərin hər birinin qiyməti 100 min dollarlarla ölçülür, yəni 100 min dollara qədər bir raketin qiymətidir. Demək istəyirəm ki, bu və Ermənistan ordusunun, ümumiyyətlə, daha doğrusu Ermənistanın hərbi büdcəsi 600 milyon dollar, heç 1 milyard dollara çatmır. Belə olan təqdirdə Ermənistanın dövlət büdcəsini, ümumiyyətlə Ermənistanın itkilərini biz saysaq görərik ki, bu müharibənin 12-ci günündə Ermənistan təxminən 8 illik 7-8 illik hərbi büdcəsini itirib. Əlbəttə ki, bu məsələdə Azərbaycan ordusu Ermənistana
dəstək verib, kömək eləyib. Yəni, nə mənada texnikaların məhv edilməsi və əqənimək kimi götürülməsində. Əlbəttə, amma Ermənistan bir çox hərbi texnikanı əvvəllər də, hesab bilirəm ki, indi də heç də hər zaman pulla almır. Yəni, Ali Başkomandan Cənab İlham Əliyevin də bu fikri var. Belə bir o, Ermənistana bağlı danışanda demişdi ki, Ermənistan bəzən hədiyyə kimi alır bu silah və texnikanı, amma Azərbaycan pulu ilə alır, öz pulu ilə alır. Yəni, əlbəttə, istənilən halda, la pulu ilə, havayı da versələr, istənilən halda bu ordunun darmadağın edilməsi deməkdir. Mən hesab edirəm ki, Ermənistan ordusunun Qarabağda bu başlanan hərbi əməliyyatlar zamanı, müharibə zamanı, Qarabağda dislokasiya olan ordunun 50%-ə qədəri artıq yox dərəcəsindədir. Söhbət həm şəxsi heyətdən, canlı qüvvədən, həm də silah texnika parkından gedir. Əli məm, biz bugün həm də informasiya müharibəsindəyik və arxa cəhbədə... Əslində biz 89-dan 88-dən informasiya müharibəsindəyik. Amma indi bu informasiya müharibəsində, belə deyim, ön cəhbədəyik və bütün dünya bugün bizdən yazır, bütün beynəlxalq təşkilatlar, xarici ölkələr, hər kəsin diqqəti Bakıdadır, cəhbədədir, belə deyək. Bu savaşda biz necə davranmalıyıq? Əvvəlcə, haqq səsimizi dünyaya necə çatdırmalıyıq? Bu kontekstdə yanaşıq, daha sonra fake xəbərlər məsələsini ayrıca gələrik. Bilirsiniz, səmimi desəm, əslində, dünyaya maraqlı deyil kim haqlıdır, kim haqsızdır. Kim öz səsini daha ucadan ucalda bildisə, səsləndirə bildisə, daha çevik tərpəndisə, daha yüksək tribunlardan çatdıra bilirsə. Yəni güc məsələsidir başqa sözlə. Bir tək güc deyil, maliyyədir, gücdür, kadrlardır, instrumentlərdir, onlar sənin əlində olmalıdır. Yəni bir çox insanlar fikirləşə bilər ki, ancaq maliyyə ilə olur xeyir, ancaq instrumentlər ilə olur xeyir, ancaq kadrlar ilə olur xeyir. Bunlar hamısı kompleks bir şeydir. Və ermənilər bu vədə gəl şəkildə bunu qura bilmişdilər əslində və istifadə edirdilər. Azərbaycanda da bu istiqamətdə müəyyən bir işlər görülüb. Mən hesab edirəm, yetərsizdir, amma görülüb bu işlər və bəhrəsini biz görürük. Azərbaycanın mövqeyi haqq mövqeyidir, bəli. Amma sən bu mövqeyi səsləndirmək üçün sənin bəlli bir infrastrukturun olmalıdır. Bu infrastruktur vasitəsilə sən bu haqq səsini dünyaya çatdırırsan. Biz baxaq, məsələn, Rusiyanın bu istiqamətdə böyük bir infrastrukturu var və ona çox böyük pullar xərcləyir də buna. İndi effektivliyi nə dərəcədə də o başqa məsələdir. Sadə dildə desək, infrastruktur deyəndə nəyə nəzərdə? İnfrastruktur deyəndə sənin özünün satın aldığın 10-15 yaxşı jurnalist, 10-15 yaxşı ekspert satın alıb və maaşda saxladığın hər ay. Bir var, siz bir dəfə pul ödəyirsiniz, 3 gün sonra o xatırlamır ki, artıq Azərbaycan buna pul ödəyib. Hər ay pulunu ödəyirsən, Qərbdə, Rusiyada filan. Sənin özünə məxsus olan kivlər, xaricdə, telekanallar, elm adamları, yəni bu sahədə yetişmiş elm adamları filan. Bunlar hamısı infrastrukturdur. Telekanal kontenti istehsal edir, sənin o telekanalda çıxan danışan başlar deyirlər ingilisçə onlara. Sən o danışan başların bunu yayır, öz sosial şəbəkələri vasitəsilə, öz əhatəsinə, öz auditoriyasına. Məsələn, tutam ki, adam əgər Georgetown Universitetinin professorudur həm də, onu Georgetown Universitetinin professoru kimi qəbul edəcələr, Azərbaycanın agenti kimi qəbul etməyəcələr və onun dediyi Georgetown Universitetinin professorunun dediyidir və yaxud yazdığı bir məqalə olsun, filan olsun. Yəni, bu infrastrukturdur. Belə deyək, Bakıda bir tezislər hazırlanır ki, bizə bu günləri prioritet olunur, budur. Sonra verilir bu infrastrukturun başında duran idarə edənlərə. Bunlar da bu infrastruktur vasitəsilə bunu yayırlar. Türkiyə üçün, məsələn, nəzərdə tutulan tezis tamam başqadır. Rusiya üçün nəzərdə tutulan tezis tamam başqadır. Amerika üçün, Qərb üçün nəzərdə tutulan tezislər tamam başqadır. Yəni, Türkiyədə keçən orada keçməz, Rusiyada keçən orada keçməz. Bəs Azərbaycanın bu infrastrukturu bu müharibədə necə işləyir, necə qiymətləndirir? Azərbaycanda əslində bu infrastruktur yoxdur, amma ayrı-ayrı bir instrumentlər var və Azərbaycan bu ayrı-ayrı instrumentlərdən istifadə edir. İndi bu müharibə böyük ehtimal ki, bizim qalibiyyətimizlə qutaracaq. Bu müharibə bizim qalibiyyətimizlə bitirəndən sonra mən sizə inandırım ki, indiyə qədər görmədiyimiz informasiya ateşinə biz məruz qalacaq. İndiyə qədər görmədiyimiz. Çünki səbəbi nəyə görədir? Erməni tərəfi indiyə kimi özünü nisbətə rahat hiss edirdi. Onlar, Allah onların ağlını almışdı başına yenəcə. Onlar fikirləşir ki, Azərbaycan heç vaxt bizə hücuma keçməz. Keçsə də qalib gələ bilməz. Kolegamız zətən dedi. İndi bunlar şokdadılar.
Və ona görə özlərini rahat hesab edirlər. Bu informasiya müharibəsində bir o qədər çox maliyyə, diqqət falan ayırmırdılar. Eləyə bildikləri qədər kapasitələr olduğu qədər. İndi əgər bunlar Qarabağ etirsələr, bunlar bütün o maliyyələrini, imkanlarını yönəldəcəklər informasiya müharibəsində. Tutam ki, Qarabağda yolların çəkilməsinə 30-40 milyon dollar nə qədərsə xərcləyirlər, indi bu gedəcək informasiya müharibəsinə. Və bizə qarşı informasiya müharibəsi daha şiddətli olacaq. Çünki biz həm də Türkiyə ilə müttəfiqik, kim indi Türkiyə ilə problemi varsa, onlar da düşəcəklər bizim üstümüzə, ermənilərlə birləşib təbii ki. Ona görə biz bu dəqiqə artıq bilməliyik ki, qalibiyyətdən sonra bizi çox güclü bir informasiya müharibəsi, çox güclü təxribatlar, feyklər və s. gözü bundan əvvəlki kimi olmayacaq artıq. Ona görə mən dedim ki, tamam geopolitik olaraq yeni bir Azərbaycan olacaq. O dediyiniz şərtlər mövcud, belə deyək, infrastruktur deyirsiniz ki, hələ ki Azərbaycanda yoxdur. Bəs indiki şəraitdə əlimizdə olanla, belə deyim, biz indi haqq səsimizi necə çatdırırıq və çatdıra bilirikmi? Müəyyən irəliləyişlər görürsünüz? İrəliləyiş təbii var. Əgər 5 il bundan öncə ilə müqayisə etsək, təbii irəliləyiş var. İrəliləyiş bəlkə daha da çox ola bilərdi, amma bu irəliləyiş də pis deyil. Mən deyim ki, bilirsiniz, açın Guardian qazetini və ya New York Times qazetini və ya CNN-i, baxın onlar nə danışırlar. Onlar Qarabağ haqda nədir? Onlar da disputed territories, yəni mübahisəli ərazi. Bunlar Donbasdan, bu filandan, ya Krimdan danışanda, ya Abxaziyadan danışanda deyirlər işğal olunmuş ərazidir. Amma Azərbaycan haqqında mı demirlər Qarabağ haqqında? Fələstin haqqında danışanda deyirlər İsrail işğal edib bunu. Hələ İsrailin lobbisi filanı. Amma bizə çatanda deyirək, bu, yox, bu mübahisəli ərazidir. Bax, bu yalnız bir misaldır. Düzdür, bəzən mənim qarşı məqalələr çıxır ki, yazıb insan ki, bu mübahisəli ərazidir, amma məqalənin ümumi notları bizim tərəfimizədir. Çox vaxtda da bu insandan soruşuram ki, bu qərb jurnalistləri neçə edir mən əlaqə edir. Deyirəm, bunu niyə yazmırsan ki, belə? Deyir, bilsən, bizdə redaksiyada hamı belə bir qayda qəbul olunub ki, bunu biz dispüt edir ərazi kimi yazır, mən də ona görə yazmışam. Deməli, araşdırmadan, tarixə varmadan bu cürdə yazılır. Çoxsa elə Wikipediyaya girir. Wikipediyada nə çıxdı qabağına, onu da ermənilər yazıblar. Kopyalayır, oradan gelir. Yəni, bizdə bəzi insanlar otuba fikirəşə, qərb kibləri belə orada, yəni belə jurnalistikanın az qala son qalasıdır falan deyil, elə deyil. Orada da insanlar oturur və insan da tənbəldir, girir Wikipediyadan kopyalayır, qoyur orada. Ramin həm, informasiya müharibəsindən danışırıq. Bugün internetimiz məhduddur, belə deyə, amma müxtəlif proqramlar vasitəsilə sosial şəbəkə istifadəçiləri internetə daxil ola bilirlər, istifadə edə bilirlər. Və bugün bir çox hallarda bəzən bilərəkdən, bəzən bilməyərəkdən, istər olsun bunların arasında kiv nümayəndələri olsun, istərsə də digər adi vətəndaşlar olsun, bəzən hərbi koordinatları və yaxud da ki, olduğu məntəqəni göstərir sevincindən və yaxud da emosional davranır həyəcandan. Sizcə bu koordinatların belə deyək, göstərilməsi, hərbi texnikaların şəkillərinin yayılması bizə hansı zərəri vura bilər? Əlbəttə ki, ümumiyyətlə, silahlı qüvvələrin yer dəyişməsi, onların yerləşməsi, sonra hərbi texnikanın hərəkəti, hərbi qulluqçuların, xüsusən də ön xəttə xidmət edən hərbi qulluqçuların kimliyi və onların şəkilləri haqqında informasiyaların sosial şəbəkələrdə yayılması bu qəti qadağandır. Buna səbəb odur ki, əlbəttə ki, hər hansı bir zirehli texnikanın şəkilinin çəkilməsi, onun sosial şəbəkəyə qoyulması artıq düşmən həmin texnikanın hansı istiqamətdə olduğunu və hansı istiqamətə doğru getdiyini müəyyən analizlər sayəsində öyrənə biləcək. Analizlər və yerlərdəki o müvafiq adamları vasitəsilə öyrənə biləcək. Və bununla da Azərbaycan ordusunun, deyək ki, o istiqamətdə, A istiqamətindəki və yaxud da B istiqamətindəki gücü və texniki imkanları haqqında analiz edə biləcək. Deyək ki, məsələn, Tovuz istiqamətinə və yaxud da Qazaq istiqamətinə 5 tankın yük maşının üzərində hərəkəti görülürsə, tutaq ki, Gəncədən üzü Qazaq istiqamətdir. Artıq Ermənistan orada yazılmasa da belə təxmini yolun şəkilindən və hərəkətin istiqamətindən biləcək ki, bu Gəncədən çıxıb və Qazaq istiqamətdə gedir. Və bununla da həmin ərazidə gücləndirmə işlərinin aparıldığını müəyyənləşdirəcək. Artıq ondan sonra müəyyən kəşfiyyat hərəkətlərinin sayı artırılacaq və s. və yaxud. Yəni, istənilən şəkil artıq hərbi qulluqçuların və yaxud da hərbi hissənin, hərbi qüvvələrin
dislokasiya yerini, gücünü açıq şəkildə görməyə və yaxud da onu analiz edib tapmağa imkan yaradır. Əlimən, bir neçə gün bundan öncə erməni qadının işğal altındakı rayonlarımızda Azərbaycan əskərləri ilə bir söhbət videosu yayıldı və orada erməni qadın Azərbaycan əskərlərinin xoş gəlmişsiz vətəninizə, evinizə daha doğrusu deyə müraciət etdi və sonra bir neçə saatdan sonra həmin qadın Azərbaycana təxliyə olundu və mətbuat konferansı keçirildi, yəqin ki, izləmişsiniz. Mən bu məsələdə sizin sosial şəbəkə istifadəçilərinin bu məsələyə münasibətini istəyirəm ki, siz şərh eləyəsiniz və bu məsələ bir mənalı qarşılanmadı. Kimlərsə dedi ki, bu düzgün deyil, kimlərsə dedi ki, o niyə Azərbaycana təxliyə olunub, amma Azərbaycan hər zaman bunu qeyd edir ki, bizim məqsədimiz heç vaxt mülki əhali deyil. Sizcə sosial şəbəkələrdə emosional davranışları biz necə belə deyək, tənzimləməliyik ki, əleyhimizə sonradan nələrsə çevrilməsin? İnsanlar müxtəlifdir və müxtəlif reaksiyalar olur. O qadınla bağlı mən məsələlərə baxmışam. O qadınla bağlı əslində bəzi suallar var və o yazan sosial şəbəkə istifadəçilər bəziləri haqlı məqamları da vurğuluyor. Çünki bəzən tələsik hansısa qərarlar qəbul oluna bilər. Sonradan onun bizə mənfi təsiri ola bilər. İndi qadın gəlib çıxış edib filan, o yaxşıdır, o düzgün qərardır. Amma o qadının kimliyi ilə bağlı suallar var əslində. Çünki belə bir ehtimal var ki, əslində hansısa Azərbaycan kimlərdə səsləndirmişdir ki, əslən heç Qarabağlı deyil o. Yəni, Ermənistan vətəndaşı da Ermənistandan oraya gəlmədi. Hətta belə şayələr gəlir ki, göy bu qadın döyüşçülərdən biri olub filan. Yəni, bu şayələr var və bunun sosial şəbəkələrində də bu qadını tapıblar, orada baxırlar, bunun orada geyimdə, hərbi geyimdə şəkli var. Ona görə, yəni, bu spekulasiyalara səbəb olub. Yəni, o sosial şəbəkə istifadəçə bir hissəsi doğrudan da hansısa bir fake xəbərlərə uymuş olsa da, bir hissəsi də əslində bunu görüb ona görə yazır. Yəni, bu belə boş yaranmış bir şey deyil. İndi onları ittiham etməyək. Amma dövlət bunu edirsə, demək, dövlətin bildiyi bir şey var. Ümid edirəm ki, yəni, dövlətin bildiyi bir şey var və o planla onlar gedirlərdir. Yəni, bu tələsi alınmış bir qərar deyil. Digər tərəfdən, məsələn, erməni əsirlərin göstərilməsi. Bir o qədər yaxşı olmayan bir vəziyyətdir. Mən, məsələn, bunun qəti əleyhinəyəm. Çünki bunlar hamısı bizə qarşı istifadə olunacaq. İndi onu yayan insanlar elə bilirlər ki, onlar bu ilə, məsələn, bu erməniləri alçaltmış olurlar. Ola bilər hansısa bir məqamda sən erməniləri alçaltmış olursan bu ilə. Amma bunlar hamısı vaxt başında bizim qarşımıza qoyulacaq. Ona görə mən istəyərdim ki, istər hərbiçilərimiz olsun, istər dövlət orqanları olsun, istər jurnalistlər olsun, bu məsələdə son dərəcədə diqqətli olmaq lazımdır. Əsirlərin televiziyada göstərilməsi qaydaları, filanlar başqa ölkələrdə var. Biz onlardan istifadə edə bilərik ki... Üstünün bağlanmasını deyirsiniz. Heç üstünün bağlanması da lazımdır. Yəni, sən əsirə əgər deyirsənsə ki, məsələn, öz prezident bizi söy, ölkə bizi söy, bu artıq o biri ölkələrdən də baxanlar həmən başa çürər ki, yəni bu adama məcburi olunub da bu məsələ, düzdür. Amma mən sizə inandırım ki, bizim əlimizdə nə qədər 200-dən artıq əsir var. Mən sizə inandırım ki, onların 30-40-ı tam səmimi olaraq, Ermənistandan gələn çağırışçılar xüsusən, tam səmimi olaraq deyəcək ki, bu bizim müharibəmiz deyil, bizi bura güclə göndəriblər. Hətta siz fikir vermişsiniz, o kadrlarda da yayılıb ki, bunları bu Narushnik şeylə bağlayıblar. Maşına olsun, ateş nöqtəsinə olsun. Onlar onu bizdən gözəl bilər ki, onları ora ölməyə göndəriblər. Paşinyana görə, Qarabağa görə ölməyə göndəriblər. Və mən sizi tamamilə səmimi deyim ki, onların 30-40-ı tamamilə səmimi olaraq deyəcək ki, bizi bura güclə göndəriblər. Ata, ana, əgər mənə baxırsınızsa, mən hər şey qaydasındadır, mən yaxşıyam, Azərbaycanda mənə yaxşı baxırlar və öz əsgər yoldaşlarına müraciət edəcəklər ki, Azərbaycan Müdafiə Nazirliyinin elanı var ki, biz humanitar koridorlar açmışıq, humanitar koridorlar veririk hərbikilərə, mülkilərə. Həm bəli. Humanitar koridorlardan istifadə edin və keçin Azərbaycan tərəfə. Hətta biz orada bunların hərəsə bir 1000 dolar pulda vəd etsək, mən sizi inandırım ki, bunları 1000 dollarla ordudan qaçırmaq daha bizə ucuz başa gələr. Nəinki o bahalı İsrailli dronlarımızla bunları məhv eləmək. Bir xeyli insan gələr. Çünki doğrudan da bunların bir hissəsini, mən o könüllü gələnləri və o yerli Qarabağlı, bunların bir hissəsini bura güclə göndərdim. Çünki özləri də fərqindədirlər ki, başqa torpaq ərazidə vuruşurlar, öz torpaqları deyil. Və onlar o bizim o zərbələri gördükcə, onlar daha da qorxurlar. Əgər onlar irəliləmiş olsaydılar, hətta bu ora güclə göndərilərlərdə bəlkə səsini çıxarmazlar. Amma onlar bilirlər
bilirlər, görürlər ki, Azərbaycan ordusu nələr edir. Onlar qorxurlar, onlar panika içərisindədirlər və o başa düşür ki, bu indi geri dönsə özünkülər öldürəcək. Qabağa getsə Azərbaycanlılar öldürəcək. Amma biz burada təbliğat aparsaq ki, gəl biz səni öldürməyəcəyik. Hələ bir sənə biraz da pul verəcəyik. Hələ avtomatınla bir yerdə gəlsən əlavə 200 dollar da ona veririk. Mən tam ciddi deyirəm. Bu praktikalar bir çox İraqda, başqa yerlərdə tətbiq olunub. Onlar kütləvi sürətdə axın başlayacaq və bizə o daha ucuz başa gələcək. Əli mən, bildiyim qədərlə siz müxtəlif sosial şəbəkələrdə aktiv iştirakçısınız və bütün həm rus, həm ingilis, həm də ki, digər Azərbaycan dilində belə deyim, haqq səsimizi dünyaya çatdırmağa çalışırsınız. Və yəqin ki, sizin də qarşınıza fake xəbərlər çıxır. İstəyərdim buradan tamaşaçılarımıza deyəsiniz, müraciət eləsiniz. Biz fake xəbərlə, həqiqi xəbəri bir-birindən necə ayırt eləməliyik? Baxın, mənim kifayət qədər geniş əlaqələrim var. Ölkədə, ölkədən xaric. Ən qədər videolar gəlir oradan. Bu videoları mən başlasam yaymağa, mənim sosial şəbəkələrim partlayar. Mənə günlərlə, gündə 1000, 2000, 5000 adam yazar, follow verir və s. Lakin mən bilirəm ki, bunları yaymaq olmaz. Əgər Müdafiə Nazirliyi yayıbsa, tamam, mən yaya bilərəm. Və mən çalışan Müdafiə Nazirliyinin yaydığımı yaymağa. İstifadəçilər, mən başa düşürəm ki, biz sevinirik. Çünki bayaq da dediyim odur ki, 30 ildə bu xalqda bir məğlubiyyət kompleksi formalaşmışdı. Ordumuz və Ali Baş Komanda bu məğlubiyyət kompleksini dağıdıb. Və insanlar sevinir və bu normaldır. Amma biz başa düşməliyik ki, bizim o paylaşımlarımız son nəticədə bizim bu qələbəmizə bir ziyan götürə bilər. Biz o texnikanın yerini bəlli ediriksə, bizim əsgərlərimiz ondan ziyan görə bilər, həyatlarını itirə bilər, biz o texnikanı itirə bilərik. Və yaxud biz o əsirlərin və ya öldürmüş ermənilərin videolarını yaymaqla biz gələcəkdə özümüzə bir problemlər yarada bilərik. Bəli. Bizim işimiz orada durub gedib soyqırım eləmək, vəhşili eləmək deyil ki, bizim işimiz torpaqlarımızı təmizləmək. Bəli. Fake xəbərlərə gəlincə, bu səslər yayılır, müxtəlif səslər yayılır sosial şəbəkələrdə. Sonra ermənilər yeni bir şey tapıblar, zənglər olunur telefonlara. Və evinizi tərk edin, yaşayış mərkəzini tərk edin. Tovuz hadisələrində də əslində bu var idi və hətta buna uyan insanlar da vardı. İndi buna uyan insanlar azdır, amma var bu insanlar. Yalnız rəsmi xəbərlərə, yəni dövlət orqanlarının verdiyi rəsmi xəbərlərə etibar etmək lazımdır. İndi də əvvəl məsələn Müdafiə Nazirliyində problem vardı, geç verirdilər xəbərləri, sosial şəbəkədə yox. İndi operativ işləyirlər, bəli, operativ işləyirlər, kimlər operativ işləyir. Məsələn, mən radionu dinləyə-dinləyə gəyirəm maşında, görəm ki, efir kəsilir. Yeni xəbər, briefinglər verir, yeni xəbərlər. Sonra ITV-də məsələn bir çəkilişdə idi, verilişimiz canlı gedir, veriliş kəsilir, briefing gəlir, orada nə lazımdır deyil. Yəni, əhalini istər kivlər, istər sosial şəbəkələr vasitəsilə məlumatlandırırlar. Bu məlumat var isə əgər, o fake-ə nə ehtiyac var? Amma insanlar inanmaq istəyir, insanlar deyir ki, məsələn, Qubadlını almışıq, falan yeri almışıq. Əgər almışıqsa, bunu Müdafiə Nazirliyi elan edəcək və ya Prezident öz Twitter hesabında elan edəcək. Almışıqsa bizdədirsə, onda nə yaxşı? Yox, almamışıqsa yenə də onu alacaq, yenə də o elan olacaq. Sadəcə biz başqa insanları çaşdırmayaq. Xüsusən xaricdə yaşayan azərbaycanlılar, məsələn, onlar özlərini hansı bir-iki informasiya mənbəyə tapırlar, hansı bir saytda Azərbaycanda. Və onu izləyirlər və o saytda nə çıxırsa onu qəbul edirlər ki, bu həqiqətdir. Amma o sayt 10 düz xəbər, bir səhv xəbər verə bilər, özü də bilmədən. Olur belə şeylər. Ona görə mən deyirəm ki, bax, bu həssas bir dövrdə biz yalnız bu istiqamətdə Xarici İşlər Nazirliyinin, Prezidentin özünün, Fövqəladə Hallar Nazirliyinin bu gələn bu raketlərin aqibəti ilə bağlı da, dağıntılarla filanla. Və Müdafiə Nazirliyinin informasiyasına etibar etməliyik. Və sonda hər ikinizə bu sualım olacaq. Hətta rus politologlar, xarici politologlar da bu münaqişə ilə bağlı belə bir fikir işlədirlər ki, Azərbaycan bütün cəhətlərdə, bütün istiqamətlərdə, istər hərbi olsun, istər informasiya müharibəsində olsun, Ermənistanı üstələyir və vəziyyət Azərbaycan xeyrinə dəyişir. Siz bundan sonrakı prosesləri necə proqnozlaşdırırsınız? Buyurun, Rəmən. Hərbi müstəvidə əlbəttə ki, Azərbaycan silahlı qüvvələrinin üstünlüyü şəksizdir və ordunun əldə elədiyi uğurlar daha da geniş miqyas alıb bütün istiqamətlərdə, cəhbənin bütün istiqamətlərində üstünlük Azərbaycan silahlı qüvvələrindir. Amma əlbəttə ki, müharibəni hərbiçilər etsə də siyasətçilərin burada rolu şəksizdir, danılmazdır. Yəni, bu baxımdan
Bu baxımdan bildirmək istəyirəm ki, Azərbaycan dövlətinin bu məsələ ilə bağlı qərarı və fikirləri və ümumiyyətlə baş verən proseslər, regiondakı vəziyyət, əlbəttə Qarabağda gedən hərbi vəziyyətə də təsir edəcək. Buyurun, Əliməm, siz? Bayaq da dediyim kimi, əgər biz bu savaşdan qalib çıxsaq, ki inşallah qalib çıxacaq, bundan sonra bizim 91-ci ildən bəri heç görmədiyimiz bir Azərbaycan doğacaq dünyaya. Artıq belə bir problemi olmayan, onu belə deyək, geriyə dartmayan və müəyyən bir müstəvidə fokuslanmayan bir Azərbaycan çıxacaq ortaya. Amma bu Azərbaycanın düşmanları da çox olacaq. Çünki bizim dirkəlməyimizi istəməyən xeyli qüvvələr var. İnformasiya müharibəsi sahəsində mənim proqnozum belədir ki, informasiya müharibəsi bizə qarşı daha şiddətli olacaq. Çünki erməni tərəfi bir şok yaşayır. O şok keçəndən sonra bunlar düşəcəklər bizim üstümüzə. Bu bir. Amma ikinci məsələ də var. Azərbaycanın qarşısında və xalqımızın qarşısında elə bir imkanlar açılacaq ki, bu imkanlar heç vaxt olmayıb. İndi fikir verin, prezidentə və Azərbaycana xeyli təzyiqlər var Avropadan, Qərbdən, elə Rusiyadan. Və prezident də bunu deyir açıq ki, mənə zənglər olunur və s. və ilaxır. Fikir verin, onlar nə istəyirlər? Onlar deyirlər ki, atəşi dayandırın. Bütün bu atəşi dayandırın, atəşi dərhal dayandırın deyənlərə siz fikir verin. Bunlar öz karyerası ərzində bu ölkələr olsun, prezidentlər olsun, nazirlər olsun. Bir dəfə də deməyiblər ki, Ermənistan qüvvələri Azərbaycan ərazisindən çıxsın. Amma indi Azərbaycana deyirlər, atəşi dayandırın. Atəşi dayandırın nə deməkdir? Atəşi dayandırın o deməkdir ki, nəyə almışsınız yaxşı o qalsın, indi atəşi dayandırın. Qalanın. O bir 30 ildə o sizin torpaqlarınız işğal altında qalsın. Amma dövlət başçısı deyir ki, bizim daha 30 il gözləmək səbəbimiz yoxdur. Gəlin, biz donduraq bu müharibəni, siz də orada sizin torpaqlar, bizim nə vecməsə. Yəni, loru dildə çək, bax, budur məsələ. Çox yaxşı ki, dövlət başçısı bunlara həmən cavab verir və xalqı da məlumatlandırır ki, biz durmayacaq. Bizim durma şərtimiz aydındır. Çıxsınlar oradan. Qrafik versinlər. Onlar da oradan gördüyünüz kimi çıxmırlar. Səbəbi haqda da danışdıq. Ona görə düşünürəm ki, biz bundan sonra da gələcək risklərə hazır olmalıyıq. Çox sağ olun. Təşəkkür edirəm hər ikinizə gəldiyinizə və fikirlərinizi bildirdiyinizə görə. Belə hörmətli tamaşaçılar, biz təmas xətti cəbhədə baş verənləri və proseslərin nəticələrini müzakirə etdik. Qonaqlarımız politoloq Əli Hacızadə və hərbi ekspert Ramil Məmmədli idi. Azərbaycan isə hər gün, hər saniyə addım-addım qələbəyə yaxınlaşır. Zəfər bizimdir, Qarabağ bizimdir. Qələbə xəbərlərini vermək ümidi ilə özünüzə yaxşı baxın.